Bir daha salam. Hər vaxtınız xeyir olsun. 5 otun içində 5 otaqlı həyət evi satılır. Zabrat Məhəmmədli yolunda 7 gözəl deyilən binanın arxasındadır. Əkinçinin saxlanılmış həyəti. Ev 175 kvadratdır. Bura evin zalı. Zalı 47 kvadratdır. Bura mətbəxdir. Mətbəxdən balkona da çıxış var. Bəzi otaqların işıq fənərləri yanır. Bu digər otaq. Bu digər otaq. Bu yataq otağının içərisində hamam tualeti də var. Evdə iki hamam tualet, bir zal və 4 yataq otağından ibarətdir. Bu isə digər yataq otağı. Bir daha qeydim, ev Sabrat Məhəmmədli yolunda əsas yola 100 metr məsafədə yerləşir. Sənəti kopca qiyməti 100 min manat. Real alıcıya qiymətdə indirim olar. İzlədiyiniz üçün təşəkkür edirəm.